İşğal dövründə maddi baxımdan ən çox ziyan bu torpaqlarda olan təbii və mineral xammal ehtiyatlarına dəyib. Aparılan monitorinqlər göstərir ki, 30 ilə yaxın bir müddətdə ölkəmizə vurulan ziyanın miqdarı milyard manatlarladır. Ekologiya və Təbii Sərvətlər Naziri Mavini Vüqar Kərimov ilin yekunlarına dair keçirilən mətbuat konferansında bildirib ki, indiyədək işğalda qalan ərazilərə dəyən ziyan qiymətləndirilib. Nəticə aidiyyatı qurumlara təqdim olunub. Bizim işğal altında olan ərazilərimizdə 167 adda dövlət qeydiyyatına alınmış yatağımız var, mineral xamma yataqlarımız var. Bunun 60-a qədəri istismara məruz qalıb, o istismara qalanların da əksəriyyəti qiymətli yataqlar, yəni qiymətli xamma olan qızıl, mis, gümüş, yəni qiymətli metal, əlvan metallar olan yataqlarımız əsasən və orada ən müxtəlifdir. Mişar daşıdır, digər mərmərdir, tuf yataqlarıdır və istismara həm də qalıb bizim mineral su yataqlarımız orada. Bilirsiniz ki, əsasən də Şərqi Zəngəzur hissəsi həm də mineral su ehtiyatlarından çox zəngin ərazilərdir və qeyd elədiyim kimi 60-a qədər yataq istismara məruz qalıb və dəymiş ziyanlar burada milyard manatlarla. Ərazilərə keçid imkan olduqca biz orada monitorinqlər aparırıq. Xarici İşlər Nazirliyin koordinatorluğu ilə bu işləri həyata keçiririk və toplanmış materiallar onlara təqdim olunur və əsas burada 4 komponent əsas rol oynayır. Bu qədər mənim qeyd etdiyim gibi meşə ehtiyatlarıdır, mineral xamal ehtiyatlarıdır, biomüxtəliflikdir, bizdə bizim su ehtiyatlarımız. Bilirsiniz, onlar çağalma ziyan vurmuşlar. Təbii ki, bunlar bütövlükdə hazırlanacaq, hüquqi müstəvidə onlar cavabını verməli olacaqlar.